1948, 53-cü il, Azərbaycan xalqına qarşı büyük cinayət. 128 min nəfəri güllələyiblər. Azərbaycanlıları buradan çıxarmaqla onların boşaldıqları evlərinə ermənilərin köçürülməsini təmin edirlər. Su vermirlər. Çörək almağa imkan vermirlər. Mənəvi işgəncədir bu. Əhalinin ata-baba yurdundan deportasiya edilməsi. O köçürülən vedibasarlılar qan ağlayır. Və o vaxt köçürərkən yerli əhalinin etirazı nəzərə alınmadı. Bu insanlığa qarşı vəhşilikdən də çox dəhşətli bir vəhşilikdir. Elin sözündə 14:40-da. Yəni bax bu torpağın sahibi bizlərik. Azərbaycan xalqının tam səlahiyyəti var, hüququ var. Bu məsələnin beynəlxalq səviyyədə qalsın. Sponsorlar: Min Bərəkət, Halal Nemət, Z Times, Xaricdə Təhsil Şirkəti.